Salamlar olsun əziz müdavimlər, dəyərli həmkarlar. Hər birinizi yenidən NL Akademiya YouTube kanalında görməyə şadam. Mən bu gün sizə leksika vəsə haqqında məlumat verəcəyəm. Leksika bölməsi dilçiliyin ə bir bölməsidir ki, sözlərlə də dilin lüğət tərkibindən bəsəlir. Biz bundan əvvəlki bəsdə, hеfonitikada səsləri öyrəndiksə, panitikə danışıq səslərindən bəhs edidsə, leksika artıq sözlərdən bəhs edəcək və leksika yunon sözüdür ki, mənası lexikos lüğət, logos elm deməkdir. Ümumiyyətlə leksikada biz öyrənəcəyimiz mövzular hamısı leksik təhlilə aiddir və sözün leksik mənası dedikdə ağla gələn ilk mənanədir. Məsələn, mən dəftər deyirəmsə, ağla gələn iki məna onun leksik mənası Dəftər nədir? Yazı yazmaq üçün istifadə olunan bir ləvazimatdır. Deməli onun leksikit mənasıdır. Sözlərin dilimizdə lüğət fondunda həm leksik, həm qrammatik mənası olar, amma bütün sözlərin leksik mənası olmur. Yadda saqın ki, köməkçi xərflərin leksik mənası olmur. Məsələn mən amma deyirəmsə, bunun leksik mənası yoxdur, qrammatik mənası var. Qrammatik mənanın hansı leksisəsinə aid olmasıdır. Leksik məna isə onun e, leksik mənasını onu deyən zaman ağla gələn, sözü deyən zaman ağla gələn mənanadır. Yəni dilimizdə əsas nitq birləşələrinin həm leksik, həm qrammatik mənası var, köməkçi nitq birləşələrinin isə yalnız e, köməkçi nitq birləşəyinin yalnız qrammatik mənası var. Sözün leksik mənası 4 yolla tapılır. Leksik mənası 4 yolla tapılır. Hansı yollarda? Gəlin buna baxaq. Bu 4 yol yadınızda qalsın. 1-ci yol, yəni bu leksik mənasını taparkən leksik məna taparkən 4 yoldan istifadə edirik. Bu yollar hansılardır? Gəlin baxaq. 1. verilən sözə yaxın mənalı söz tapırsan, ə, yaxın mənalı söz tapırsınız. 2. əksi mənalı söz tapırsınız. 3. sözü əşyanın əlamətini izah edirsiz, əlaməti ə, izah etmək. 4. isə sözü tərkib hissələrinə bölmək, tərkib hissələrinə ayırmaq. Yazıq alsam bunları necə möyəndəşdirərik? ə bunları müəyyənləşdirmək üçün ayırmaq vasitəsidir. Yazılıq sözü tərkib hissələrinə bölmək sadə sözlər üçün xarakterikdir. Bu düzəltmə və mürəkkəb sözlərə aid ola bilər. Əş, əlaməti izah etmək dedik üçüncü yazdığımız. Əlaməti izah etmək, hələ əlaməti izah etməkdən öncə sözün tərkib hissələrinə bölmək. Məsələn, mürəkkəb qabı deyirəmsə, bax yazıram burdan mürəkkəb qabı, düzdür? Bax belə bir söz yazdım mürəkkəb və qab sözlərin birləşməsindən yaranır. Deməli, iki sözün birləşməsindən yaranmış bu söz necə sözdür? Tərkib hissələrinə böldüm. Deməli, bu mürəkkəb sözdür və tərkib hissələrini ayırmaqla onun xüs qiymətini müəyyənləşdirdim. Əlaməti izah etməklə də müəyyənləşdirir. Üçüncü dedi ki, əşyanın əlamətini izah etmək. Məsələn, mən dənizçi deyirəm. Sə dənizçi kəmə deyirik. Dənizçi dənizdə işləyən peşə sahibinə deyirik. Ha, düzdür. Sözün kökü dənizdir, dəniz burda ti elektrik şəkilçidir, düzdürmü? Deməli bu necə sözdür? Sözün əlamətini izah elədim də. Yəni dan isici deyəndə nə başa düşürük? Deməli onun əlamətini müəyyən etdik. Sözə əks mənalı söz tapdıq deyirik, düzdür? Əks mənalı. Necə taparıq? Əks mənalı. Məsələn, pisin əksi nə olar? Yaxşı. Ə, məsələn, deyirəm azadlığın ə, Ə, azadlıq ə, ə, əks mənalı yox. Məsələn deyirəm ki, pis, yaxşı, gecə, gündüz, ağ, qara və s. Yani ağın əksi nə olar? Qara olar da, düzdür? Deməli, necə sözlərdir bunlar? Yalnızsaqsa əks mənalı. Amma yaxın mənalı söz deyəndə, məsələn yazıram azadlıq, bayaq dediyim söz. Azadlıq, müstəqillik, müstəqillik və ya da sərbəstlik. Görürsüz necə sözdürsəl vəslik? Deməli, necə sözlərdir? Deməli, bu sözlər bir-birinə yaxın mənalı sözlərdir üçü də vərd edirəm tə ki, təsəvvür ki gözəl gülçək və ya da deyirəm ki ağıllı savatlı kəmallı və ya da ürək könül qəb yaxın mənalı söz tapdım. Əks mənalı bir-birinə əsl antonim söz tapmaqla sözün leksik mənası izah olunur. Yəni sözün leksik mənası ilə leksik təhlil eyni şey deyil. Leksik mənası bax qeyd etdiyimiz 4 yolla öyrənilir. Amma leksik təhlil dedikdə, yəni leksikada öyrəndiyimiz bütün məvzular leksik təhlilə aid olur. Və sözün leksik mənasının izah olması, homonimli olub-olmaması burada özünü göstərmir. İndi növbətə deyəcəyim həqiqi və məcazi mənadır. Həqiqi və məcazi mənalı sözlər məcazi mənalı. Bunları necə seçərik? Məsələn, sözün ilk dediyimiz məna həqiqi məna, sonradan qazandığı məna, törəmə mənasını məcazi mənadır. Məsələn, deyirəm ki, tutaq ki, şirin söz, biri də var deyirəm şirin çay. Şirin çay. Bax, hər iki nümunədə şirin sözünə istifadə etmişəm. Birində həqiqi mənalı söz yaradıb, digərində isə məcazi. Şirin çay həqiqətən çayın dadına bağlı bu şirin ola bilər. Amma sözün dadına baxmaq olmaz. Deməli bu məcazidir. Və vaxta yazıram ki qızıl qızıl xasiyyət. Biz də var deyirəm ki qızıl saat. Təbii ki saat qızıldan ola bilər də, material olaraq qızıldan, qiymətli bir materialdan ola bilər. Amma qızıl xasiyyət deyəndə, yəni burada artıq məcazilik var ya yəni, el sözü deyən zaman, məsələn deyirəm ki, qara gün, bir də var deyirəm ki, qara köynək. Köynə həqiqətən qara rəngdə ola bilər, amma günün qara olması məcazi bir yaradıb. Hesab edirəm həqiqi və məcazi məna aydın oldu. İndi mən sizə danışacağam, növbəti isə tək mənalı və çox mənalı sözlərdir. Sözün bir mənası varsa tək mənalı, bir leksik mənalı mənası varsa tək mənalı. Amma çox mənalı söz deyəndə bir leksik mənsul onda tək mənalı oldu. Amma çox mənalı olanda çox mənalı söz. Yadınızda qalsın ki, bir neçə məna ifadə edən və məcazilik yaradan sözlər çox mənalı olur. Bax məsələn mən yazıram tutaq ki ə, belə bir ə, sığırçın sığırçın, düzdür? Bax belə bir nümunə yazdım. Vaxt da qaranmış. Yəni bir mənası var da sığırçın bir quş adı da. Başqa bir mənası var? Yoxdur təbii ki. Vaxt da yazıram kondisioner. Təbii ki bir mənası var. Vaxt da stol bir mənası var da, düzdürmü? Stol yazıram. Yəni bu tək mənalı sözdür. Bir mənası varsa, ağla gələn bir çox məna var ki, oturmaq üçün bir ev əşyasıdır. Amma biz necə mənada işlədirsə, onun çox məna, məcazilik də varsa, çox mənalıq yaradacaq. Və çox mənalı sözlərin xarakterik xüsusiyyət əsas odur ki, birinci növbədə eyninin fiksləsi olmalıdır eyni təkssəsi olmalıdır. Növbəti deyəcəyimiz şey, eyni təkssəsi çoxmənalı sözlərdə eyni təkssəsi olur. İkinci deyəcəyimiz qayda əsas qayda odur ki, çoxmənalı sözlərdə məcazilik olur. Bax, məcazilik olur. Məcazilik. Bax, bu məcazilik varsa çoxmənalıdır. Məcazilik yoxdursa həqiqi mənalıdır və əsas məna ilə bağlılıq zəruridir. Bağlılıq zəruridir çoxmənalı. Məsələn, nümunə deyəcəm, başa düşəsiz. Məsələn, yazıram ki, tutaq ki, dil sözünü götürək burdan. Düzdür? Dil Patil sözü necə ola bilər? Məsələn, insanın dili ola bilər də, düzdür, insan insanın dili. Və ya da yazıram ki, qarmonun dili. Düzdür, insanın dili, qarmonun dili. Sonra nəyin dili ola bilər? Məsələn, ayaqqabının dili ola bilər, ayaqqabının dili. Ayaq ayaq qabının dili. Düzdürmü? Görürsüz, insanın dili həqiqətən insanın bir bitbədən üzvüdür də deyilir, düzdür? Bu insan dili həqiqətən həqiqiməndir. Amma qarmonun dili və yax da musiqinin dili deyirəmsə, musiqinin dili. Deməli burada məcazilik var. Aydın oldu və ya ayaqqabının dili deyirəmsə, qarmonun dili deyirəmsə və s. və ya qapının dili deyirəmsə, artıq bu məcazidir. Sözdə məcazilik varsa və əsas məna ilə bağlı, yəni insanın dili ilə digər dillər arasında yaxınlıq yaranırsa, deməli bu söz məcazilik varsa, deməli çox mənalıdır. Və çox mənalı sözləri yaddaza qalsın. Əsasən 3-cü qaydanı yazıram ki, sadə feillər sadə feildən sadə feildən ə daha sonra isim və yadıza qalsın ki, sifətdən təşkil olunur. İndi sual verəsiz ki, digər nitq hissələrindən mənim təşkil olunur, təşkil olunur. Amma dilimizdə sadə fiillərin hamısı demək olar çox mənalıdır. İsimlər çox mənalıdır, sifətlər çox mənalıdır. Yəni daha çox, çox mənalı sözlər bu nitqselərin təşkil olunur. Yadıza qalsın, bədən üzvlərimiz, məsələn, yazıram baş, ism aidə, qol və yaxud da yazıram ağız, və yaxud da yazıram ki, diş, düzdür? Və yaxud da yazıram dil, və yaxud da yazıram dil və ya hətta yazıram qol. Bax bu sözlər hamısı yaddınızda qalsın ki, çox mənalı olan bədən üzvlərimiz. Və ya hətta ayaq, qapının ayağı, kəndin ayağı, və ya insanın ayağı və s. deyə bilərik də, deyə bilərik. Demə çox mənalı. Diş, insanın dişi, darağın dişi deyə bilərik də, çox mənalıdır. Bir məcazilik varsa artıq avtomatik onu çox mənalı götürəsiz. Dil məsələn qeyd etdik. Qol sözün qeyd etdik. Yəni bax bunlar və ya hətta burun sözü Yadıza qalsın ki, çox mənalı sözlərdir bunlar. Və ya da üç sözü yadınıza qalsın ki, çox mənalı olan sözlərdir ki, bunları unutmayın. İndi sual verəsək, çox mənalı sözlər yalnız isimlərdə bədən üzləri çox mənalı olur? Yox, başqa sözlərdə, yəni isimlər içərisindən başqa sözlər də var ki, onlar çox mənalıq yaradır. Məsələn, lövhə sözünü götürək. Lövhə. Məsələn, yazı lövhəsi ola bilər, təbiət lövhəsi ola bilər. Deməli, çox mənalıdır. Aydın oldu? Və ya da kağız deyirəm. Nişah kağızı ola bilər, ölüm kağızı ola bilər, doğum kağızı ola bilər və yaxud da kitab sözünü götürək. Kitab nə ola bilər? Ömür kitabı ola bilər, oxumaq üçün istifadə etdiyimiz kitab ola bilər. Deməli çox mənalıdır. Maşın sözünü götürək. Maşın məsələn deyirəm ki, maşın. Bunu inselqəyə yazaq. Maşın, məsələn, qabı yuyan maşın, paltar yuyan maşın. Ət çəkən maşın dasər çox mənalıdır. Məmlədir, bu telefon sözü müdaviinlər arasında çaşqınlıq yaradır telefon. Yadınızda qalsın, telefon sözü çox mənalı deyil. Niyə çox mənalı deyil? Deyirsiz müəllim, niyə maşın çox mənalıdır? Telefon yox. İndi cep telefonu, ev telefonu, əl telefonu deyə bilərik də. De. Yəni telefonun danışmaqdır funksiyası, başqa funksiyası yoxdur. Amma maşın gördüyünüz, qeyd etdiyimiz maşın, məsəl ət maşının başqa funksiyası var. Tox maşının, və ya hətta deyirəm, paltaryuyan maşının və ya hətta Və ya başqa, yəni mindiyimiz minik maşının hərəsinin özdə məxsus xüsusiyyəti var. Amma telefonun başqa funksiyası yoxdur. Və ya da mənim elə rəng bildirən sözlər, sifətlər deyir ollar hamısı, əksəriyyət hamısı da yox, əksəriyyəti ə, çox mənalıdır. Məsələn, yazıram ki, ə, qara sözün. Qara. Qara sözü necə çox mənalı istifadə bilərik? Qara sözü yadısta qalır, həm çox mənalı olur, həm ümumi. Çox mənalı, məsələn, yazıram ki, qara gün, qara rəng, yəni paltar mənasında, qara və s. deyə bilərdi qara gün. Bu çox mənalı, məcazidir, yəni gün qara ola bilməz axı məcazidir. Həmçinin yəni, burada nə də çox mənalı oldu amma ım, çox mənalı. Amma həmçinin ıı, qara sözü omonim kimi də işlənir. Omonim kimi işlənməsini yuxarıda yazıram. Qara bir var aşın üzərində olan, ıı, yəni ət qovurması, belə deyək. Birdə var qara rəng mənasında. Görürsüz yazılış deyilişi eynidir, mənalar müxtəlif. Əgər sözün yazılışı, deyilişi, vurğusu eyni hecadansa, mənalar ayrı-ayrı məna ifadədirsə, o omonim sözlük yaradacaq. Amma yox, əgər məna əlaqələri bir-birinə yaxın, belə deyək də, məcazilik yaradıbsa, deməli o çox mənalı olub. Yəni burdan o qənayətə gəlirik ki, eyni söz həm çox mənalı ola bilər. Məsələn, qara sözünün həm çox mənalı sözdür, həm omonimi var, həm də qara sözün antonimi də deyə bilərik. Düzdür? Qara sözün antonimi nə olar? Ağ. Ah, düzdür? Həmçinin qara sözünün sinonimi də ola bilər. Qara, siyah deyə bilərik də. Deməli, bu formada işlənir. Dedik dilimizdə sadə fellərin hamısı çox mənalı olur. Məsələn, deyirəm almaq Almaq sözü necə işlədə bilər? Söz almaq, yol almaq, ad almaq, hörmət almaq və yaxud da deyirəm ki, kitab almaq və s. Kitab almaq həqiqətən kitabı ala bilirsə, bu həqiqi məndədir. Amma söz almaq deyirsənsə, yol almaq deyirsənsə, ad almaq deyirsənsə, fəsərbi formada deyirsənsə, deməli bu çoxmənalıdır. Və yaxud da başqa nümunə nə deyə bilərik? Məsələn, tökmək. Zəhlə tökmək ola bilər, su tökmək ola bilər. Və yaxud da deyirəm ki, başqa nə deyə bilərik? Vermək, söz vermək, iş vermək real vermək və ya hətta deyirəm pul vermək və ya hətta deyirəm təkcə e, diqqət vermək və s. Deməli bunlar necə sözlər? Çox mənalı. Hesab edirəm çox mənalı sözlərlə bağlı qaranlıq bir şey qalmadı. İndi isə omonimlər haqqında danışacağam, dəyərli müdavrənlər. Omonimlər nədir? Omonimlər omonimlər oxşar adlar, necə? Omonim omonim sözlə götürülüb ki, yunancadan. Yadızaqasın oxşar add deməkdir. Dilimizdəki omonimlər 2 cür olur. Biri var leksik omonimlər. E, biri var leksik omonimlər, leksik. E, leksik. Biri də var qrammatik omonimlər. Qrammatik omonimlər. Necə seçərdik leksikumu? Leksik omonimona leksik deyirlər, dəyərlilər müəllimlər. Yəni məna tayları ilə hər ikisi əsasən ikisindən ifadə olunur. Məsələn yazıram burdan daş sözü. Daş sözü bir fel kimi işlənir, daşmaq feili. Bir də var daş sözü isim kimi işlənir də, daşı yerdə olan bir çaydaşı və s. Deməli görürsüz məna fərli, hər ikisi əsas nitq hissəsidir. Deməli necə sözdür bu? deməli leksik omonimik təşkil edir. Və ya da yazıram ləpə. Ləpə bir var quz ləpəsi, bir də var dənizin dalğası mənasında. Və ya da buradan yazıram biz sözü. Biz var əvəzlik kimi, bir də var biz bir şeyi deymək üçün istifadə olunan isimdə, yəni alət mənasında. Görürsüz? Tərəflərin hər ikisi nədir? Əvəzlik. Deməli hər iki məna tayı əsas nitq hissəsindən təşkil olunmasa, deməli bu leksik omonimdir. Başqa nümunələrdə çox deyə bilər. Məsələn bel sözünü deyirəm. Və ya hələ bazar sözünü deyirəm, və ya hələ bağır sözünü deyirəm. Məsələn, bağır. Bağır biri var, bağır, yəni isim kimi bağır. Deyək bizə mənim bağrım çatladı. Bir də var bağır, bağırmaq fel kimi. Aydın oldu? Deməli, nədir? Leksik omonimdir. Amma qrammatik omonim dey ona deyirlər ki, dəyərlilə müdəfinlər. Məna təyillərən bir əsas nitq hissəsindən ifadə olunub. Birə köməkçi. Məsələn, yazıram burdan çox sözü. Çox Məsələn, çox sözü necə işlədə bilər? Çox sözü həm ədəd ola bilər, həm də say və ya xəttdə zərf ola bilər. Düzdür? Deməli, say olub, say və ədəd kimi işlənməsi bunun qrammatik omonim təşkilidir. Çünki məna ta ilə bir əsaslı xüsusdə biri ömrə köməksin xəssəsi. Əgər burada say, burada zərf olsaydı, qrammatik homonim yox, leksik homonim olarardı. Amma biri ədəd, biri saydısa və ya da biri ədəd, biri zərfdəsə, deməli o qrammatik homonimidir. Və ya da çox söz olması, olsun az sözü və sair başqa. Həmçinin yadda saqın, şəkilçilər arasında da qrammatik homonimli olur. Məsələn, yazıram maq şəkilçisin, düzdür? Maq məch şəkilçisi iki cür olur. Məsəl şəkilçisi də var, həmçinin maq isim düzəldən şəkilçisi də var. Məsələn, mən yazıram ki, ə, çaxmaq çaxmaq, düzdür? Sizin görə çaxtmaq leksikdir. Bir də var deyirəm oxumaq. Oxumaq. Burada maqmək məsəl sözün görək oxudu, maq isə məsər şəkilcisidir. Deməli şəkilçi və arasında da qrammatik homonim yönülür. Bunu demək istəyirəm. Hesab edirəm leksik və qrammatik homonimlik aydın oldu sizə və dilimizdə olan omonim sözlərin xarakterik xüsusiyyəti odur ki, omonimlər yazılış deyil olur, deyil iş deyil olur, vurğu deyil olur və yadınızda qalsın, leksiki mənalara ayrılır. Və yadınızda qalsın, omonimlər düzəltmə sözə omonim gətirə bilər. Məsələn buruq deyirəm buruq biri var, burmaqdan buruq yaranır. Buruq necə buruq? Bir də var, burmaq felindən buruq yaranır. Buruq nə buruq? Yəni istər bu sifət olsun, istər isim olsun, yadınızda qalsın. Düz tərəflər düzəltmədisə və ya tərəflərdən hər hansı biri düzəltmədisə, bu omonim ola bilər. Amma qrammatik şəkildə söz omonim olmur. Məsələn deyirəm ki, şirə faydalı faydalı içgidir. Düzdür, içgidir. Şirə burada İskini burdan yazaq. İ2-dir. Düzdür? Deməli, mənim əllər, burada şirəndə sözün kökü şir deyil də şirədir, düzdür? Burada sözün kökü şirədir. İndi başqa bir nümunədə yazıram ki, bir də va deyirəm şirə yaxınlaşma. Səni parçalayar. Yaxınlaşma. Burada isə şir sözün köküdür, yəni isim olan şirdə, yəni vahşi heyvan. A isə hal şəkilçisi ilə şəkilçənmiş. Deməli birinci sözün kökü şirədir, birində şir plus ədə, yəni qrammatik şəkilçə iləmsə biz buna nə deyəcəyik? Biz buna qrammatik şəkilçili sözü omonimlik deməyəcəyik. Bu omonformdur. Və yax da deyirəm ki, yara. Və yax da deyirəm ki, yara sözün silə, məsələn deyirəm ki, e, məsəl deyirəm ki, dilə yatım yatımsız səslənir bu söz. Yatımsız səsləndi. Səsləndi. Sözün kökü dildir, a-yönlük ay, hal şəkilçisidir. Bir də var deyirəm ki, Əli dilə gəldi. Və ya da yox, Əli dilə gəldi yox. Deyim ki, Əli bu arçunu dilə. Başqa nümunədə yazaq ki, Əli bunu dilə. Yəni biz bunu homonim götürə bilərik sizə dilə bu sözdən bu söz. Təbii ki, yox. Çünki mənim elə burda dil sözündən diləmək feili yarandı. Bu leksik şəkilçidir. Bu olar. Amma bu diləm sözü, bu dilə a ə yönlük hal şəkilçisi ilə qrammatik dilə sözü ilə birinci nümunədəki sözdən ikinci nümunədəki söz homonimlik yaratmayacaq. Çünki birində qrammatik şəkilçisi var. Qrammatik şəkilçisi sözdə homonimlik yaratmır. Ona homomorfurlar deyirik, yadsada qalsın. İndi homoqraflar nədir? Homoqraflar vurğu fərqinə görə fərqlənən sözlərdir. Məsələn, vurğuya görə fərqlənən söz nə ola bilər? Məsələn, deyirəm gəlin bizə gəlin vurğu birinci əcdə. Bir də var deyirəm gəlin yaxşı çay dəmlədi. Gələndə vurğu inə düşdü. Və ya da deyirəm ki təkcə izlə izlə vurğu izə düşdü. Bir də var deyirəm izləmək fel izlə. E, Deyinəm yox daha dördə mən falan izlə gedirdəm. Burada izlə deyəndə burada izə düşür amma məsələn deyirəm ələnə izləyəndə vurğu sona düşür. Yaddınızda qalsın. Və ya da başqa nümunə. Məsələn deyirəm ki energetik, energetik şaxda şaxda Qovurma şaxtada vurğu benceyə düşür, şaxta. Kömür mədənini kimi çıxır, amma şaxtada isə soyuq mənasında isə sonca yəcəyə düşür. Və ya da qovurma, qovurma, dimdik, dimdi, gəlin, gəlin, satirik, satirik. Məsələn deyirəm ki, sabir görkəmli görkəmli satirik olubsa, tirik. Görürsüz satirikdə vurğu satirikdə t-yə düşdü. Amma bir də va deyirəm satirik əsərlər maraq maraqla oxunur. Bu nümunəni satirikdən də vurğu iklə düşür, yadınızda qalsın. Görürsüz, vurğu məna dəyişməklə, həmçinin də nitq səhnədə olan mənada dəyişir. Amma dilimizdə minadı, şaxtadı, yadınızda qalsın ki, bu sözlərdə olduğu kimi nitq səsi qalır. Yəni dəyişir, nitq səsinə olan, olan aidliyi dəyişmir. Və bir də uzanmaya görə dəyişən sözləri biz omonim hesab etmirik. Məsələn, nərə sözüdür, yadınızda qalsın dava sözüdür. Və ya hətta bəzən sözüdür. Bax bunlar biz bunu saytın uzanmasına görə məna dəyişir. Nərə bir var koroğlu nun nərəsi, bir də var balıq növü. Və ya hətta da dava, bir var dava dalaş mənasında, bir də var tava dərman mənasında. Və ya hətta bəzən bir də var deyirəm bəzənmək feili. Bu nədir? Bu sözlələ biz deyə bilmərik ki, omonimdir yaradır. Çünki saytlərdən biri uzanır, birində digərində isə bəzən deyirəm güzə yağışlar olur. Zərf kimi işlənən bəzən sözün də sayta uzanır. Amma deyirəm, dur bəzən burada artıq sayt uzanması baş vermir. Ona görə bu tip sözləri biz ə, deməli omonim götürməyəcəyik. Sonra dəyərli müdəbbinlər paronimlər nədir? Səslənməsində bir hərfə görə fərqlənən sözlər paronimlərdir. Məsələn, sənəd və var sənət. Bunlar paronimlərdir. Məsələn, yazıram sənə, sən, nəd, bir də var deyirəm sənət. sənəd. Sənədi deyəndə dokumentdir, sənəd deyəndə peşə mənasında işlənir. Və ya da deyirəm ki, eee, deyim məsələn, e, zərif, bir də var deyirəm ki, zərf. Və ya da deyirəm ki, eee, və ya da başqa atlas, bir də var deyirəm ki, atlas. Görürsünüzmü? Bir hərfə görə məna dəyişdi. Səslənməsə bir hərfə görə fərqlənən sözlər yadınızda qalsın paronimlərdir. Və ya həm də zərfi yazmayın, bu başqa məsəl nəfs yazım, nəfs. Bir də var nəfis. İndi yadınızda qalsın, nəfslə nəfis sözü. Nəfs deyəndə tomatı, iynə ilə işlənəndə isə incə zərif mənasındadır. Görürsüz, səslənməsində bir hərfə görə fərqlənən sözdür. Deməli necə sözdür? Deməli bunlar paronimlərdir. Məsələn yazıram iblis, bir də var deyirəm ilbiz. Görsüzmü? Səsleməsə bir hərfə görə fərqən sözlər paronimlər. Yəni biz bu sözləri homonim hesab etməyəcəyik. Hesab edirəm ki, bu məqamda hər biriniz üçün aydın oldu. Sonra mənim elə növbəti deyəcəyim məqam homonimlərdə nədir? Yadınızda qalsın ki, ümumiyyətlə biz ümumi isim xüsusi ismə çevrilirsə və ya da başqa nitqlərinə xüsusi isim yaranırsa, məsələn, sevil sözə. Düzdür? Sevil Sevil feildir də, sevilmək feilindən yaranır. Düzdür, sevməkdən sevilmək. Amma bunu şəxs adı olanda böyük hərflə yazılır, cə? Biz bunlara omonimlik götürməyəcəyik. Məsələn, istək sözü, istək, nə istək, bunu şəxs adına verəndə istək. Biz bunu necə söz götürəcəyik? Omonimlik yaratmayacaq. Çünki bu xüsusi sözün ümumi sözün xüsusi ismə çevrilməsi omonim yaratmır. Və ya da yazıram coşğun. Biri də var deyirəm coşğun. Adam adına verəndə artıq ə nə olur? Omonimlik yaratmır. Əsl və elmi qrammatikaya baxanda yaradır ha. Elmi qrammatika bunu təsdiqləyir ki, yaradır. Bu sözləri ümumi kimi götürür. Amma məsəl almaz, bahalı daş qaşadıdır. Bunu şəxs adına verəndə omonimlik yaratmayacaq. Və ya da yazıram nərgis. Gül adının, daha doğrusu gül adının nərgis. Şəxs adına verilməsi, şəxs adı böyük nə yazılır da, gördüyünüz kimi. Deməli bu omonimlik yaratmayacaq. Niyə yaratmır omonimlik? Ona görə omonimlik yaratmır, kəzilərim ümumi nimi yaratmır ki, xüsusi ismin və ya da yazıram arzu. Ümumi ismin xüsusiyyət çevrilməsidir ki, biz bunu ümumi götürmürük. Yenə də deyirəm, elmi qrammatika Bulxan Xəllov oxunsanız görərsiniz ki, onun kitabında qeyd olunub ki, yaradır. Yəni sevilmək felindən sevil ismi ayırar şeylər kimi gö göstərilir. Və ya da coşğun sifətindən coşğun adam ad yaradanda bunu ümumiyyətim kimi götürür. Amma orta məktəb dərsi bunu inkar edir. Ona görə biz orta məktəb dərsinə uyğun çıxış edirik və deyəcəyik ki, bu tip sözlər xüsusi isim, ümumi isim xüsusi isimə çevirməsi ümumilik yaratmayacaq. Bir də mərmələr, bu çiçək sözü var ki, buna xüsusi olaraq toxundu testdə düşən məqamdır. Çiçək yadınızda qalsın. Gül adı çiçəklə, xəstəli çiçəyi ümumilik yaratmaz. Çiçək yadınızda qalsın. Biri var gül mənasında biri adam adı kimi olanda omonim olmasa, çiyək məlin bizə gəldi deyirəmsə, burada omonim yaratmayacaq. Çiyək bir də var xəstəlik növü kimi. Olarsa, yadınızda qalsın ki, bu omonimlik yaradacaq. Hesab edirəm bu məqamda aydın oldu. Və dilimizdə bəzi sözlər var ki, həm omonim, həm çoxmənalı olur. Bu məsələyə də toxunaq, bunla da yekunlaşdıraq. Məsələn, dilimizdə üz sözüdür, kök sözüdür və yaxud da tut sözüdür. Yadınıza qalsın ki, həm ümumi, həm çox mənalı kimi işlənir. Və ya da yar sözüdür, və ya da dolu sözüdür. Tək bədən üzvləri deyil də, yəni başqa sözlərdə. Məsələn, bel sözüdür, bayaq da qeyd etmişdik. Düz sözüdür. Bax deyirəm ki, düz çox mənalı söz kimi həm də ümumi kimi işlənir. Bir var düzmək fel kimi, bir də var düz sifət kimi, və ya da düz danış zərf kimi. Həmçinin də çox mənalı. Məsələn, deyirəm ki, düzsüz, düz münasibət üz insan vəsalı deməli nədir? çox mənalıq yaratdı. Və ya xodda daş sözünü götürək. Daş sözü çox mənalıdır, həm də omonimdir. Və ya da yay sözünü götürək. Həm çox mənalıdır, həm omonimdir. Və ya da yar sözünü götürək. Həm çox mənalıdır, həm omonimdir. Və ya da dolu sözünü yazmışıq. Dolu deyə bilərik, boğazı deyə bilərik. Yazıqğaz həm çox mənalıdır, həm də omonimdir. Hesab edirəm ki, bu məqam hər birinizə aydın oldu. Omonimlərlə bağlı qaranlıq bir şey qalmadı heç birinizə. Növbətə danışacağam əziz müdavimlər, leksika bölməsində mən sizə sinonimlər haqqında danışacağam. Sinonimlər nədir? Sinonimlər yadınızda qalsın ki, yazılışı və điyisi müxtəlif olan, mənaları bir-birinə yaxın olan sözlər sinonimlər. Və sinonimlərdə necə omonimlərdə dediyiksə, sinonimlərdə də yadınızda qalsın, həm leksik sinonimlər var, leksik Həmçinin də dadoc leksik yox üzr istəyirəm nisbi sinonimlər var. Leksik yox nisbi sinonimlər. Həmçinin də nisbi. Həmçinin də mütləq sinonimlər var, mütləq. Nisbi sinonim o sinonimə deyilir ki, həmişə bir-birinə əvəz edə bilmir. Məsələn, qalın və sıx sözlərini götürək, düzdür? Necə sözlərdir bunlar? Nisbi sinonimdir. Çünki həmişə bir-birinə əvəz edə bilmir. Biz qalın meşə, sıx meşə deyə bilərik, amma qalın kitab, sıx qalın kitab demək olar, amma sıx kitab demək olmaz. Deməli, vaxtı ürək yazıram, könül yazıram. Bir də qəlb yazıram, düzdür? Bu sözlər necə sözlər? Nisbi sinonimdir sizcə yoxsa yox? Təbii ki, nisbi sinonimdir. Niyə? Çünki ürək sözünə həmişə və könül sözünə həmişə bir-birinin qəb sözü həmişə bir-birinə əvəz edilə bilmir. Aydın oldu? Hesab edirəm ki, qaranlıq qalmadı. Çünki ürək sözü, ürək, könül, qəlb sözü, məsələn, vədi ədəbiyyatda könül sözün, qəb sözün işlədə bilərik. Amma ürəksiz məsələn, biz həkimə gedib desək ki, ay həkim, könlüm ağrıyır və ya qəlbim ağrıyır, bu bir az gülməli səslənər. İsə deyirəm ki, bu məqamda başa üstüz nisbəsinə onun nə deməkdir. Amma mütləq sinonim ona deyirik, gəzgilərim, həmişə şey bir-birinə əvəz edə bilər. Siz adam da desəniz, şəxs də desəniz, həmişə şey bir-birinə əvəz edə bilər. Və ya uxta deyirəm ki, Allah və ya uxta deyirəm ki, Tanrı. Həmişə şey bir-birinə əvəz edə bilər. Və ya uxta yazıram ki, qurt, və ya uxta deyirəm canavar. Həmişə şey bir-birinin əvəz edə bilər. Canavar. Yadıza qalsın ki, deməli bu mütləq sinonimdir. Həmişə bir-birinə əvəz edə bilmirsə, bu nisbi sinonim adlanacaq ki, bunu da unutmayın. Hesab edirəm bu məqamda aydın oldu. Sinonimlərdə yadınızda qalsın ki, dilimizdə bəzi sözlər var ki, amma sinonim təsuratı bizə bağışlayır, amma heçisi sinonim söz deyil. Məsələn, mən şirinlə şirindən. Şəkər sözün sinonim götürə bilmərəm. Niyə? Sual verirsiz ay müəllimə, niyə? Çünki ayrı-ayrı nitqlərdə. Biz sinonimləri bayaq tərif verirəndə O e, sinonimlərdə də, çox mənalılarda da dedik ki, eyni ləksə sayd olur. Amma omonimlər həm eyni, həm müxtəlif nitqsinə sayd olur. Məsələn, sinonim deyilsə, məsələn, şirin sifətdir nitqsinə soruq. Amma şəkər, e, şəkər isimdir nitqsi olaraq. Biri sifət, biri ismizə bu sinonim olaraq yox. Eləcə də yadda saq, eyni köklü sözlər də. Məsələn, yazıran milyonçu. Birdə var deyirəm, milyonir. milyoner. Milyoner sizə bu sinonim sözləri yoxsa yox təbii ki olmaz çünki sinonimlərin tərifini verəndə dedik ki yazılışı, deyişi müxtəlif olan mənaları, yazılış deyiş müxtəlif olur. Milyonçu sözünün kökü milyondur, ç leksik, milyoner sözünün sözün kökü mü? milyondur, er leksik şəkilçisidir. Yəni deməkdə məqsədim odur ki bu söz eyni kökün sözləri biz sinonim götürməyəcəyik. Və eyni köklü sözsə sinonim olmayacaq. Bunu unutmayın. Və və yax da məsələn yazıram burdan çik, bir də yazıram bişməmiş bişmə, mirsionomalar sizə olmaz. Niyə? Nitq istəyirəm sonra fərqləd. Bu məqamda demiş olduq. Və yadınızda qalsın, sinonim şəkilçilə yaranan söz sinonim söz hesab edilmir. Və sinonim şəkilçilər həm leksik ola bilər, həm qrammatik ola bilər. Məsələn, yazıram ki, oxumuş, oxumuş. Bir də var yazıram oxuyub. Düzdür? Necə sözlərdir? Bu mışlanıb bir-birinə sinonim olan şəkilçidir. Və haq da yazıram təki na şükür, bir də var şükürsüz. Demə, mən necə sözlərdir? Sinonim şəkildən yaranan sözlərdir. Və ya da yazaram kimyaçı, kimyager. Kimyaçı. Və ya da kimyager, kimyager. Deməli, çıxı ilə gər bir-birinə sinonim olan şəkilçidir. Amma bu sözlə kimyaçı ilə kimyager sinonim söz deyil. Niyə? Çünki sözlərin hər ikisinin kökündə kimyadır. Biz dedik sinonimlər kökləri ayrı olur. Və dilimizdə ən çox olan sinonim sözlərə nə deyə bilərik? Məsələn, deyə bilərik ki, qurt canavar dəhalət, savatsızlıq, xurafa sinonim söz kimi, və ya da demək, söyləmək, ərziitmək, və ya da deyirəm ki, azadlıq, müstəqillik, sərbəstlik, və ya da fırtına, qasırğa, və ya da qısar, gödək, və ya da yağ, nəm, və ya da əhali, cəmahat, ictimaiyyət, xalq, hamısı necə sözlərdir? Bunlar hamısı sinonim olan bir-birinə sözlərdir. Və ya hələ səcdə, ibadət, sayış deyə bilərik. Və ya hələ iri, yekə, böyük deyə bilərik. Hesab edirəm ki, bu məqamlar aydın oldu. Dərsimiz bu qədər. İkinci hissəni isə Iı, səs çox olmasın deyə, yəni baxmaq sizi yormasın deyə iki hissədən ibarət çəkib göndərəcəm leksikan. Və onu da qeyd edim ki, dəyərlilə müdaviimlər, danışdığım bütün mövzular hamısı məlifi olduğum Azərbaycan dil dərsiində öz əksini tapıb ki, respublikanın istənilən kitab mağazasından kitabı əldə edib yararlana bilərsiz. Cəmi 10 AZN ödəməklə həm qayda kitabı, həmçində test vəsaiti kimi alıb yararlana bilərsiniz ki, yeni qaydaya uyğun qaydalar öz əksini tapıb. Hər birinizə uğurlar.